Xəzər Media Mərkəzi və Alma Medov Media təqdim edir. Təqdim edəcəyimiz eksperimentin məzmunu düşündürücü olduğu qədər də maraqlı və əyləncəlidir. Bu dəfə biz gizli kameralarımıza tuş gələn şəhər sakinləri ilə kiçik bir zarafat etməyə qərarına gəldik. Biz indi sosial sorğu keçiririk. Sualım bundan ibarətdir ki, bu bədənlərini şişirdirlər, qan tənəsi, yəni ki, dərman vasitəsi ilə. Belə insanlara necə baxırsınız? Onun yeri var mı? Yox. Ondan sonra keçsən nəsə bir maarifləndirici bir... Ondan sonra keçsən, bəli, nəsə eləsin, bəli. Üzür istəyirəm, siz... Yox, yaxşı baxıram. Bugün bax, pis baxır, sual verir ki, bəs pis baxırsan, bugün hələ pis baxır. Mənə niyə görə pis baxırsan? Bağışlayıb bilmədim, yaxşı baxıram. İdmançıdır var, idmançıdır yəni. Elə bildim, pis baxırsan. Siz baxın, baxın. Bizim vətənimizi dardır. Necə, vətənimizə lazımdır belə insanlar? Bəsdə lazımdır, qoyurlar. Siz baxın, baxırsınız ki, mən dedim ki, idman zalında vaxtını... Bilməmiş mi, bir yax bilmədim dedim. Bilməmiş mi? Taş bir öyrən, sonra danış, yaxşı. Siz bəxlər dediniz ki, idmanlansa geçsinlər, kitab oxusunlar. Yəni, bunlara belə dediniz də. Yəni, indi deyə bilərik mi? Yəni ki, onlar... Bilmədim, bağışlayın. Bilmədim. Vətənimizi qoyurlar, yəni... Bəl, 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 Siz elə insanlara necə baxırsınız, yəni nətər, onun üçün kitab alasınlar, oxusunlar, nəsə bir şey eləsinlər, yəni... Suqa yazadan geçirilməyəcək, Yəni, siz belə insanlara necə baxırsınız, yəni belə, belə bax ki, idman məşğulu olubanız üçün bədəni şişirdən insanlara necə baxırsınız? Balıq, yəni ki, necə deyil, lübəl mən insan görsən, bədəni şişirdmiş insan görsən də, yəni ki, qəlirlər, düzdür mü? Bayaqlar dedi ki, belə insanlara, biz... Kimə baxır, qardaşım? Qardaşdan necə var? Yox, yox. Mən bir axtlarda sizə vurguladım ki, rəntik adamla çox pullu adamlar yoxdur. Olan məsəl üçün yanında işləməyə də çox sevdirlər. Yəni, nə danışsın? Pulun buranın adiyyatı var, idmanın pulun adiyyatı var. Bunlar adamın nə olacaq adım qalıda? Qardaşım, mən... Məşq edilir, özüm üçün məşq edilir. Kim üçün üçün məşq edilir ki? Haradasa işləməyə görə məşq edirlər ki. Qəş çəkilişdir, yaxşı edilsin. Deməsin. Hansı göz bədənəyini şişirdirlər, özlərindən razı kimi gəzirlər. Valla, görəndə adam üzrə hisslənir. Məsələn, belə bir insanlar sizin münasibətiniz necədir? Yəni... Baxır kimə? Dərmandan pisdir, əlbəttə ki pisdir. Yəni yeri... Sağlamlığına görə pisdir. Bədən figurasını çoxsu görə edir, çoxsu bədən şişirdir, siz demişdən. Amma məsəl üçün, mənim dostlarım var, hansı ki açığını deyim. Onların arasında dərmanla öz bədənlərini şişirdənlər var. Mən açığı görəndə üzlərinə deyirəm ki, mən sizə hörmət eləmirəm. Məsəl üçün... Çoxsu ***sın gedir, sən də mənə belə pis başlaşmə. Düzgündür mü bu? Düzgün deyil. Yəni ki, elə bir insan özlərinə hörmət kimi yanaşmırlar. Mən məsəl üçün belə deyərdim. Qardaş bayaqlar deyir ki, dərmanla bədənəni şişirən adamlar pis baxır, pis deyirlər. Baxır kim dedim, axı baxır kim? Baxır kim? Pis baxırsan, dedim ki, baxır kim? Sən məsəl üçün, sən... İşlə bağlı ola bilər, ola bilər bədənə figur yasalmaq üçün ola bilər. Mən ümumiyyətlə idman edib bədənimi şişirdirəm, sən mənə necə pis baxarım? Mən sənə pis baxanmıram. Mən nə işlə əlaqədar, nə də ki belə, özüm üçün məşq edirəm, bədənimi şişirdirəm. Mən öz aləmimdə elə fikirləşəm, bayışsan mənə. Sən öz aləmimdə nə fikirləşir sən üçün? Mən şəxsən dərman atmaq, bilsən nə mənədə pis baxam, sağlamlığa ziyandır. Sən bilirsən o dərmanlar nədir, nədir? Yox, dəyilin deyəm mən. Bilmirsən, sən niyə görə pis baxırsan? Mən pis baxmam, ay, pis baxan o özüdür. Ha, pis baxmamam, siz pis baxmırsınız. Sən də pis baxırsan, ha? Yox, qəşək, qəşək. Gizlə çəşilişdir. Siz necə baxarsınız, yəni belə bir şey? Yəni orası düzdür, indi o dərman azadında, imin o bədən şişirmənin üstündə düşənləri düzdür, onlara yaxşı baxmıram, yəni bütün vaxtlarını ancaq ona sərf edirlər. Mən sizə deyim, sual verirəm. Dərman vasitəsi ilə öz bədənlərini şişirdən insanlara siz necə pis baxırsınız? Siz bədənimizi şişirdirsiniz də, yəni belə... Mən şişirdirik, sonra qardaş bəyəqlər dedi ki, elə bədənini şişirdən insanlara pis baxır.
Niyə görə pis baxırsan? Yox, pis baxmıram. Usta sağlık sürümündür, Xəzərdə hər gün saat 13:20-də, orada sizin kamerayı çəkdi. Bu da bizim aktorlarımızdır. Yaxşı görüşdür. Öz bədənlərini bu ştankla, yəni qantelə bədənlərini şişirdən insanlara necə baxırsınız ki, dərmanla? Yəni elə bir insanlara necə baxırsınız siz? Dərmanla. Bəli, yəni düzgündür mü elə bir şey, yəni ki, insanlar hansı ki, bilirsiniz, məsəl üçün sizi kimi geçsinlər maarifləndirici bir şeylər. Yəqin ki, insandan gələrsiniz, elə bir şey yoxsun da. Məsəl üçün, qıraqdan gələr. Dərmanla düzəliyor. Dərman eləyirsiniz? Xanım burası, necə baxırsınız elə adamlar? Ələ baxırsınız? Ələ baxırsınız. Siz baxır dediniz. Baxır, kimə yaraşır, kimə yaraşır. Siz pis baxmayın, çünki hər bazar 13:20 Xəzər TV-də baxın, sizi kamera çəkirdi, gizli çəkiliş edir. Dərman vasitəsilə bədəni şişirdən insanlara necə baxırsınız? Öz bədəni şişirdən insanlara. Hər halda pis iradəsiz insandır. İradəsiz insandır. Yəni öz gücünə hərəkət eləmir də. Əlbəttə ki, dərmana boyun əyirsə məncə iradəsizdir. Qardaş bəxla dedik ki, öz yəni ki, dərman vasitəsilə bədəni şişirdən insanlara pis baxır da. Yəni ki yox, pis baxmıyorum. Sadəcə hər halda özü məşq edib. Dedi ki, iradəsiz deyil insanlar. Zabitsiz qardaşa qarşı. İcazə verdi, qardaş bir dəqiqə. Qardaş deməli belədir. Dostluğu seç. Xəzər TV-də hər gün saat 13:20-də. Sosial eksperiment dedi qardaş. Dərman vasitəsilə bədənini şişirdən insanlara münasibətiniz necədir? Çox pis. Yəni çox pis baxırsınız. Demək olar ki, qardaş özünə hörmət elə. Bədənini dərmanla şişirtmə. Deyə bilərsənmi belə bir şey? Demək olar. Qardaş, siz bədəninizi yəqin ki, dərmanla şişirtmək çox dərmanla şişirdiniz? Dərmanla şişirtmişəm, olur ki. Yox, heç. Qardaş, bayaqlar bir söz dedi, dostu dedi ki, o sözü indi deyə bilərsinizmi qardaş, elə bayaqlar dedi? Yəni, ki, məqsədi, səbəbi, nə deyiləm ki? Yəni, qardaşa mən dedim ki, qardaş demək istəyir ki, sizə ki, özünüzə hörmət... Başqa bir işlə məşğul ola bilərsiniz, belə işlə və cümumiyyətlə, qazanc, belə bir şey. Özünüzdən bədən işləyirəm, sənə nə işlə məşğul olsun? Mən tələbiyyəmə lazım, deyək ki. Günlə qadına baxalım mı? Günlə qadına baxalım mı? Sən mənə pis baxırsan. Yaxşı qardaş, bu sosial eksperiment deyil. Yəni, pis baxırsan, düzdürmü, bədəni şişirdən insanlara? Qardaş dedi ki, pis baxır da, düzdürmü, bədəni şişirdən? Pis baxsan, qardaş. Elə bir şey pis deyəmdə şey. Necə? Elə pis yox. Elə pis baxmırsan? Elə pis baxırsan. Elə məcaz verməyəm. Belə bir məsəl var, söz ağızdan çıxana qədər sənin əsrindir. Ağızdan çıxdıqdan sonra isə sən onun əsrinə çevrilirsən. Odur ki, gəlin, hər bir istifadə etdiyimiz kəlmələrə qarşı biraz diqqətli olaq.